Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu wa Taala'nın üzərimizdə olan əmrlərini yerinə yetirmək, nəyi ki bizlərə qadağan edibsə, nədən ki çəkinməyi əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti, yəni təqva sifətini, Allahdan qorxmağı qazanmış olarsınız. Əşarilər, Məturudilər və həmçinin digər zəlalət firqələri və onların dəvətçiləri barəsində olan növbəti bir videomuzdur. Hər zaman olduğu kimi paylaşmağı, bölüşməyi yaddan çıxarmayın dəyərli dinləyicilər. Məsələlər önəmlidir, məsələlər mühümdür, əqidə məsələləridir və vacibdir. Yenə də təkrarlayıram, vacibdir hər bir müsəlmana öz etiqadını, öz əqidəsini öyrənsin. O bizdə məktəbdə oxuyanda müəllimlərimiz deyirdi ki, filan düsturu, filan qaydaları əzbərləyin. Hətta sizi gecə vaxtı yuxudan durğuzsalar belə, əzbərdən o düsturu, o qaydaları, o vurma cədvəlini deməlisiniz. Yəni düşünmədən. Və əqidə məsələləri də belədir. Bundan da önəmlidir dəyərli dinləyicilər. Yəni gecə səni yuxudan durğuzsalar, sorsalar ki, əyn Allah, Allah haradadır? Deməsən, fissəmə, əssalam. Yəni, sənin etiqadın Allah, onun Rasulü, Muhammed sallallahu aleyhi ve sellem, onun sahabələrinin etiqadı üzərində olmalıdır. Bu önəmlidir. Ona görə də biz həmişə bu əşariləri, bu mətrudlərə cavab verərkən, məsələn, bu yaxında deyəndə 2 gün bundan qabaq bir qardaş mənə yazmışdı. İstədi ki, Kamal qardaş, istəyirəm sizə nəsihət edeyim. Buna problem yoxdur qardaş. Yəni ki, əlhamdülillah nəsihət qapısı açıqdır. Biz də nəsihəti qəbul etməyə hazır. Əgər həqiqətən də nəsihət haqdırsa, yerindədirsə və dedi ki, biz sizin videolar onlara qarşı biraz sərtdir. Yəni çıxışlarınızda biraz sərt cavab verirsiniz və mən qardaşa dedim ki, əlhamdülillah qardaş, yəni mən onlara qarşı olan sərt mövqeyim, o bizdə belə bir misal var. Deyir ki, sənin dediklərin onun dediklərinin yanı toya gediləsidir. Yəni mənim onlara qarşı olan o sərtliyim, onların Peyğəmbər sallallahu aleyhi ve sellem haqqında, sahabələr haqqında dediklərinin yanında toya gediləsidir. Yəni bu insanlar öz çəkdikləri qısa videolarla Allahın Rasulunu, sahabələri ələ salmaqla məşğuldurlar, qardaşlar. Bax, video çəkiblər kanallarında, yazıb ki, mücəssimə ilə əhl-i sünnənin dialoqu. Mücəssimə ilə, yəni Allahı cisimləşdirən, məxluqa bənzədənlə bəs əhl-i sünnətin dialoqu və deyir ki, bu dialoq real həyatdan götürələrək, ilhamlanaraq yəni reallaşıb da. Valla inanırsınız, yəni ki, doğrudan da bunlar ağızlarından süd isə gələn uşaqlar. Yəni deyir, real həyatdan götürərək ilhamlanmışız. Bunlar elə, bütün həyatları bunların ilhamdır, elə. Cuşa gəlirlər, həvəslənirlər, həvəsdir bunlarda. Ya bunlarda başqa bir şey deyil. Bunlar uşaqdırlar deyənə, o uşaqlıq, o həyatda, uşaq olanda oynadıqları şey yadlarında qalıb, elə bir dində də belədir. Yəni dində də elə bir ki, uşaq olur. Bunlar elə böyüməyiblər. Yəni məsələlərin ciddiliyinə, yəni necə izah edim ki, siz başa düşəsiniz dəyərli dinləyicilər. Məsələlərin ciddiliyinə hələ varmayıblar ki, mən nə danışıram, mən nə deyirəm. Bundan öncə o video çəkmişdik, deyir ki, Allah göydədir, sual işarəsi qoyub və yazır ki, cəmiyyətimizdə xoşa gəlməz sözlər gedir Allah barəsində. Allah göydən baxır, filan sözlər. Yəni bu sözləri bu insan xoşa gəlməz sözlər anlar. Yəni bu kəlmələr var, dəyərli dinləyicilər. O mənə qardaş yazmış ki, sən sərt deyirsən də onlara qarşı. Bu kəlmələr var. Bu Allahın Rasulunun, Allahı və onun peyğəmbərini ələ salmaqdır. Bu videolarında indi cavab verəcəyim bu videoda qısa da 1 dəqiqəlidir. Qoymuşam 1 dəqiqə 39 saniyə. Deyir ki, Allah haradadır? Yəni ki, əhl-i sünnə ilə mücəssimə bir-birinə dialoq edirlər. Deyir ki, Allah haradadır? O da deyir ki, Allah haradadır demək məntiqsiz bir sualdır. Yəni bu uşaqlar düşünürlər, yəni ki, o deyir, Allah bu məntiqsiz bir sualdır. Mən nə danışıram, mən nə deyirəm? Mən dediyimin bir fərqinə varıram, mən nə danışıram? Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem o cariyəni ki çağır deyə Səhih Buxari Müslimdə keçən hədisdə deyir ki, əyn Allah, Allah haradır? Yəni Allah Rasulü məntiqsiz sual verib də onda belə çıxır. Yəni Allah Rasulü cariyəyə məntiqsiz sual verir. Bax indi qardaş o
mənə yazmışdın da, Allah razı olsun. Mən sənə heç bir söz demirəm ki, bəs mən onlara qarşı sərt danışıram. Yəni onların dediyi hara, mənim dediyim hara onlara. Mən onların şəxsinə deyirəm, amma onların etdikləri birbaşa Allahın dininə zərər vurmalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinə zərər vurmalıdır. Sahabələri, yəni məntiqsiz sayılır bunlar insanlar. İndi qoyacağam videonu, qardaşlar, özünüz yəni şahidi olacaqsınız. Baxın və bir-bir də cavab verin inşallah. Bunlar, deyirəm də, bunlar həyatda gedib hər hansısa bir digər işlərlə məşğul olsaydılar, indi məsəl üçün bu videolar beləncə çəkib düzüb qoşurlar da, kino kimi çəkilir, aktyorluqla da məşğul olsaydılar, bəlkə də orada biraz uğur qazanardılar. Gəl səndən bir sual soruşum. Görək cavabın nə olacaq? Soruş görək. İndi biləcəm ki, sən əhli sünnəsən ya yox. Sualım budur. Allah haradadır? Bu çox məntiqsiz sualdır axı. Qardaşlarım, Peyğəmbər sallallahu əleyhi və səlləm dedi, mən bunların dediyini Allahın Rasulü sallallahu əleyhi və səlləmin sahabelərinin dediyinə yönəldəcəm. Allah Rasulü cariyəni çağırır. Deyir ki, əyn Allah, Allah haradadır? Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm düşünürsünüz, məntiqsiz sual verir. Və cariyə qayıtdı ona orada dedi, ya Rasul, sən məntiqsiz sual verdin. Hə? Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləmə belə dedi cariyə. Və yaxud da heç bir dənə məsələn o videonun altında komment yazanlar var da. Yəni özünüz bir dənə özünüzə sual verin də. Əgər Allah Rasulü məndən soruşsaydı ki, ay filan kəs, əyn Allah, sən nə deyəcəkdin ki, ya Rasulullah, bu məntiqsiz sualdır. Yəni belə cavab verəcəkdin Allahın Rasuluna. Bir dənə mənə prosta sadəcə mənə maraqlıdır da. Yəni sən Allahın Rasuluna burada qoyduğun o videoda yazmısan, ya, o cürünə cavab verəcəkdin ki, bu nə məntiqsiz sualdır. Və yaxud da sənin dediyin ya Rasulullah bu sözlər cəmiyyətimizdə xoşa gəlməz sözlərdir. Göydə Allah, Allah göydən baxır. Bunlar hamısı xoşa gəlməz sözlərdir. Yəni bu cürə cavab verəcəkdin. Yəni özün öz bir o nəfsi deyir də, yəni insanın öz vicdanı var da, öz vicdanına sual verir ki, mən Allahın Rasuluna belə deyəcəkdim. İndi dinləyin qardaşlar. Sualdan qaçma. Sən xaliq olan Allahı məxluq olan məkanda təsəvvür etməyə çalışırsan. Ya, təsəvvür edirsiniz? Yəni Allah haradadır sualını vermək, xaliq olan Allahı məxluqatda olanı etmək, bənzətməkdir. Yəni ki, sən elə bir Allahı salırsan məkana. Yəni demək ki, Allah haradadır sualını vermək, sən sanki Allah subhanahu wa ta'ala'nı salırsan məkana. Dinləyin. Cavab ver, görək Allah haradadır? Əzəldə Allahdan başqa heç nə yox idi. Doğrudur? Bəli, doğrudur. Əzəldə nə məkan, nə səma, nə ərş, nə kürsü, nə də yuxarı cəhət var idi. Buna görə də Allah məkan və cəhət olmadan mövcuddur. Məkan və cəhət olmadan Allahın mövcudluğu ağla sığmır. Belə çıxır ki, sən olmayan bir ilaha iman edirsən. Məkanı və cəhəti kim yaradıb? Əlbəttə ki, Allah. Çox gözəl. İndi diqqətlə qulaq as. Allahın məkanı və cəhəti yaratmazdan əvvəl əzəldə məkan və cəhət olmadan mövcudluğu həqiqətdirmi? Əlbəttə həqiqətdir. O zaman Allahın məkanı və cəhəti yaratdıqdan sonra məkan və cəhət olmadan mövcudluğu da eləcə həqiqətdir. Bu Allahın varlığını inkar etmək sayılmaz. Əslində sən düz deyirsən. Dinlədiniz dəyərli dinləyicilər. Bax buradan bu videodan yəni yüzlərlə suallar doğur da. Yəni adi elə sizi dinləyənlər də o suallar insanda doğur ki, bu sualları cavablandırmaq lazımdır. Bax 1 dəqiqə 30 neçə saniyə danışmısan da, məkan, zaman, filan cihət gətirmisən də bu sözləri. Yəni bu dediklər və heç olmasa Qurandan və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsindən, sahabelərdən bir dənə dəlil gətirə bilərsən ki, onlar da həqiqətən də sənin düşündüyün kimi düşünürlər. Vallahi mən sizə 100 yox, nə bileyim, bəlkə də bundan sonra bir 10 dəfə də Allah Subhanahu taala səni diriltsə, qaytarsa bu dünyaya, sən bunların cavabını nə Allahın kitabına, nə Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsindən, nə sahabələrin dilindən gətirmələ bir dənə də dəlil deyə bilməzsən. Mümkün də deyil. Çünki sənin danışdığın fəlsəfədir. Kəlamdır. Quran, sünnə, sahabə sözü deyil. Bax ona görə də
bu cür videolar çəkərək həm özünüzü bataqlığa salmısınız və həmçində sizi dinləyən o cavanları bataqlığa salmışsınız. Dinləyin qardaşlarım, bu yuxarıda bu cavan oğlanı bir dənə dinləyin, görün nə deyir. Allah hardadır? Məkandan münezzəhdir. Yəni məkan konkret olaraq bir məkan deyilməsən Allah. Deyək məsəl ki, Allah hardadır? Hardasın? Məsələn deyək, kainatın içindədir. Bəs kainatı yaratmadan əvvəl hardaydı? Məkan dəyişdi. Məntiqi problemlər ortaya çıxır. Məntiqi problemlər çıxır. Yəni qardaş, niyə o məntiqi problemlər məndə və yaxud da mənim kimi düşünən qardaşların heç birində çıxmır? O məntiqi problemlər səndə və sənin kimi düşünənlərdə çıxır. Deyir ki, Allah Subhanahu taala göyləri və yeri, deyirsən ki, Allah ərşə istiva edir, Allah səmadadır. Deyir onda Allah göyləri, yeri və yaratmamışdan əvvəl hardaydı? Deyirsən ki, qardaş, bu suallara baxın. Deyirsən ki, Allah Subhanahu taala gecənin 1/3-də dünya səmasına edir. Deyir, yaxşı, onda Allah gecənin 3/3-də dünya səmasına edir. Onda yeri boş qalır. Yəni ağlı ilə fikirləşir, tamamsan? Yeri boş qalır. İndi gəl buna cavab ver. Desən, yox, yeri boş qalır. Deyəcək başqa bir sual doğacaq. Desən, yox, yeri boş qalmır. Yeri boş qalır. Onda fikirləşir ki, yaxşı, yeri boş qalmır. İndi bu məntiqinə fikirləşməyinə bax. Allah Subhanahu taala dünya səmasından, yəni Allah Subhanahu taala bu gətirdiyim bütün misallardan uzaqdır. Yəni münezzəhdir. Allah Subhanahu taala uca, o böyükdür. Sadəcə mən bu dinləyiciləri başa salmaq üçün belə şeylər, hətta salaflər əlləri ilə belə göstərməyi xoşlamazlar. Əlləri ilə belə göstərməyi xoşlamazlar. Yəni düşünür ki, Allah Subhanahu taala səmadan gecənin 3/3-də dünya səmasına enir. Yeri boş qalmır. Onda belə çıxır ki, orada da Allah var, yerdə də Allah. Yoxsa Allah deyir uzanır. Yəni bu məntiqə baxın bunlarda. Allahu Akbar, dəhşət deyə vallahi ki. Yaxşı, onda deyir bizdə gecənin 1/3-dirsə, Amerikada hələ gündüzdür. Yaxşı, onda nətər oldu? Onda Allah burada da oldu, orada da oldu. Orada bəs haçan düşür gecənin 3/3-də? Yəni bax məntiqi problemlər bax bu cür fikirləşəndə yaranır. Problem bilirsiniz nədir dəyərli dinləyicilər? Çünki onlar insanda olan o vəsiflər var ki, Allah insan ki hansı ki eşidir, insan ki hansı ki görür, Allah Taala onu bu vəsifləndirir bunlarla. Onlar Allahla bunu müqayisə etdikdə deyirlər, Allah da eşidir, Allah da görür. Deməli yox. Mən bunu nə edirəm? İnkar edirəm. Bu qaçmaq istəyir. Yəni Allah Subhanahu taala eşidir, görür, mən də eşidirəm, görürəm. Yox. Allah Subhanahu taalanın əli var. Necə ki Allah Taala Qurani-Kərimdə buyurur ki, 2 əlimlə yaratdığıma ey iblis səcdə etməyi və nə mane olur. Fikirləşir ki, Allah deyir 2 əlimlə, mənim də əlim var, Allahın da əli. Yox. Mən inkar edirəm, qaçıram. Belə ola bilməz. Deyirəm ki, burada qüdrətdir. Yəni belə çıxır ki, sən qaçırsan cavabına, amma yenidən düşürsən başqa bir batil cavaba, qüdrət cavabına. Çünki qüdrətə dəlil yoxdur axı. Kim deyib ki, Allah Taala orada dediyi mənim 2 əlimlə yaratdığıma. Allah Taala orada bizə işarə verdi və yaxud Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verdi ki, burada əl deyil, qüdrət kimi başa düşün. Həmçinin qardaşlarım, digər Allah Taalanın o sifətləri var ki, onları hamısını bax bu cürnə düşünərək ona görə nə ediblər? İnkar ediblər və oradan da qaçaraq düşüblər hara? Əsl mücəssiməliyə, əsl bənzətməyə. Onlar deyirlər, onlar bizə deyirlər də mücəssimə ki, biz Allaha məxluqa bənzədirik. Halbuki vallahi ki dərinə getdikdə elə onların özləri nədir? Mücəssimədir. Çünki Allah Subhanahu taala'nı məxluqla nə edirlər? Müqayisə edirlər. Qiyas edirlər. Bax misal çəkirəm qardaşlar. Allah Subhanahu taala cənnətdə nemətlər barəsində bizə xəbər verib. Adlar oxşuyur. Allah Subhanahu taala deyir cənnətdə şərab olacaq, nə bilim filan meyvələr olacaq. İbn Abbas radiyallahu anh təfsirində nə deyir? Deyir ki, adlar bənzəyir, amma keyfiyyət o deyil. Cənnətdə tam başqa bir şey olacaq. Ola bilər Allah Taala cənnətdə sənə şərab verəcək, amma buradakı şərabdandır o. Yox, o tam başqa bir şeydir. Allah Subhanahu taala onu vəsf edir, o necə olacaq? Sən onu götürüb müqayisə edib inkar eləmirsən ki, yox, orada da şərab var, burada da şərab var. Deməli, yox, mən onu inkar edirəm. Oradakı şərabla buradakı şərab eyni ola bilməz. Eyni ola bilməz. Əlbəttə ki, Allah Subhanahu taala bizə xəbər verir, bax. Həmçinin adlarda bənzərlik o demək deyil ki, onlar nədir? Keyfiyyətdə də eynidir. Deməli, qardaşlarım, Allah Subhanahu taalanın, yəni biz o Əbu Bakır Sifil hocaları var bunların. İndi bir dənə videoda qoyacağam inşallah. Deyir ki, Allah Subhanahu taala səmadadır demək, yəni Allah Taala səmadadır demək. Yəni sən düşünürsən ki, Allah Subhanahu taala
Yəni səmadadır demək, yəni səma Allah'a nə edir? Kuşatır. Belə deyir. Yəni əhatə edir. Yəni Allah Taala qalır o səmanın altında. Yəni bunlar məntiqlə bu cür nə düşünürlər? Məntiqi problemlər, yəni ona görə ortaya çıxır bunlarda. Məndə niyə çıxmır? Çünki mənim ağlıma elə bir şey gəlmir. Çünki Allah Subhanahu taala Qurani-Kərimdə Mulk surəsində deyir ki, göydə olanın sizi yerə batırmayacağını əminsiz. Allah Subhanahu taala deyir göydə olanın, səmada olanın. Əmintum mən fis-səma. Sonra nə deyir? Allah Taala göydə olanın üstünüzə daşlar yağdırmayacağına əminsinizmi? Mən Allah Subhanahu taalanın bu ayətini oxuyanda və yaxud da Peyğəmbər sallallahu əleyhi və səlləmin hədislərini oxuyanda ki, yerdə olanlara rəhm edin ki, səmada olan, göydə olan da sizə rəhm etsin. Və yaxud da Zeynəb binti Cəhşin deməsi ki, Allah Subhanahu taala məni fəxr edərək, öyünərək deyir, 7 qat səma üzrə, ərşi üzərində evləndirdi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmlə. Mən ağlıma məntiqsiz suallar gəlmir. Necə ki sənin o ağlıma məntiqsiz suallar gəldiyi kimi. Ayətin əzəmətinə, Allah Subhanahu va Taala'nın qüdrətinə bir baxın dəyərli dinləyicilər. Allahu akbar. Bu ayət birbaşa bunlara rəddir. Zariyat surəsi 67-ci ayəti. Allah Taala buyurur ki, Allahı layiqincə qiymətləndirmədilər. Yəni Allah Taalanı nədə layiqincə qiymətləndirmədilər. Sonra Allah Subhanahu va Taala buyurur. Halbuki qiyamət günü yer bütünlüklə onun ovcunun içində olacaq. Allahu akbar. Ayətə baxın. Halbuki qiyamət günü yer bütünlüklə onun ovcunun içində olacaq. Yəni bu ağla gələsi bir şey deyil. Yəni nə təsəvvür eləsən belə, o deyil də, yəni. Yəni təsəvvür eləmək mümkün deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində 7 qat göyü, yeri, kürsünü və ərşi müqayisə edir. Və sonra gələcək bu ayətə. Müqayisə edir ki, onlar bir-birindən necə böyükdülər. Deyir ki, 7 qat göy, 7 qat yer Allah Taala'nın kürsüsünün yanında sanki geniş bir səhra, bir dənə gözünün qabağında bir dənə səhra təsəvvür elə. O səhraya atılmış balaca bir dəmir halqasına bənzəyir. 7 qat göy, 7 qat yer kürsünün yanında. Kürsü də, qardaşlarım, ərşin yanında boydadır. İndi baxın ki, Allah Taala buyurur ki, qiyamət günü yer bütünlüklə onun ovcunun içində olacaq. Yəni, sən oturub burada məntiqi suallarla fikirlərsən, sənin beynin o kompüterdə var, error verəcək. Həqiqətən də error verir. Sonra görün də, göylər isə onun sağ əli ilə büküləcəkdir. Sağ əlində büküləcək. Allahu akbar. Dəhşət deyə ayət deyil. Dəhşətdir. Vallahi ki. Göylər isə deyir, onun sağ əlində büküləcək. Allahu akbar. Ona görə deyir ki, Allah müşriklərin ona aid etdikləri sifətlərdən tamamilə uzaq və ucadır. Allah Subhanahu taala sənin o məntiqsiz suallarından uzaqdır. Uzaqdır. Sizlər Allah Taala'nı layiqincə qiymətləndirmədiniz. Mümkün deyil insanın ağlı oturub fikirləşsin ki, bu necə olacaq belə? Mümkün deyil. Və həmçində sən Allah barəsində, Allah haradadır, Allah hər şey istiva edir. Niyə səni belə narahat etməlidir belə suallar? Mən Peyğəmbər sallallahu əleyhi və səlləmin sözünü oxuyanda ki, Allah Rəsulü cariyəyə deyir ki, "Əyn Allah, Allah haradadır?" Və cariyənin rahat bir şəkildə cavab verməsi ki, "Fis-səmə", mənim ağlıma məntiqsiz suallar gəlmir. Və yaxud da xoşa gəlməz məsələlər gəlmir. Niyə gəlmir də? Çünki sağlam əqidə olanda, dəyərli dinləyicilər, sağlam etiqad olanda o fikirlər sənin ağlına gələ bilməz. Mümkün deyil. Nə zaman ki sən öz etiqadıva, öz əqidəvə, o kəlam, fəlsəfi fikirləri salarsan, bax ona görə də sənin bu cürdə məntiqsiz problemlərin ortaya çıxır. Və sən Allah Subhanahu va Taala'nın məxluqla nə edirsən? Qiyas edirsən, bənzədirsən. Allahu akbar. Allah'a əmanət olun. Esselamu aleyküm və rahmetullah və bərəkatuhu.